davşa heli bu tematan başkadır. Davay patta davşa heli bu tematan başkadır. Davay patta davşa heli bu tematan başkadır. Davay patta davşa heli bu tematan başkadır. Cavan kızdı salıb maraq zad girib internetə. Mama papanın xəbəri var azad girib internetə. 76 yaşında arvad girib internetə. Özünə bir də nikdə qoyub mişqa. Run.az saytı üçün. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Bu dəqiqə qızların çoxsu sayta girir axından. Facebookda adına klas nikdə yazış soxundan. Mənəm mənəm deyən çox qızı tanıyıram yaxından. Gündə birinin əlində ibrışqadır. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Utanmır, qızarmır adam yesin bunu səviyyəsin. Fərqi yoxdur yaşlı cavan paylayır öz nömrəsin. Deyirsən 18 olar yaşı eşidərkən səsin. Görüşə gəlirsən demə babuşqadır. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Var oğlan ki pudralanır axmaq özünə xoş gəlir. Qız da var ki göbəyi açıq çılpaq özünə xoş gəlir. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Run.az sayt üçün. Demək olar bozulub çoxlarının maraq dairəsi. Yerindən duran oxuyur gündə çıxır nəğməsi. Mahnısı bax deyir gəl ki zərrədə yoxdur səsi. Altında axırıncı model çeşqadır. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Elə bu yolla pul qazanan tazə həvəslər çıxır. Çox oxuyandır bu dəqiqə üzə elə kəslər çıxır. Elektron səs buraxır qəribə səslər çıxır. Qulaq asan hər kəs deyir indişqadır. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Run.az sayt üçün. Mən demərəm pis yola insanlar taley çəkir. İndi uşaq var ki kazbəkə doldurub şey çəkir. Bozgun olanlar da yalanla başını örpey çəkir. Güya ki dindardır bu cevuşqadır. Davay patta davşa heli bu tematan başqadır. Davay patta davşa heli bu tematan başqadır. Bəsdir bu tənqidlə çoxunu narahat eləyir qəqəş. Düzəlməz pozulan nahat davidat eləyir qəqəş. Heç kim özdə götürməsin zarafat eləyir qəqəş. Bunların hamısı nağıldız oluşqadır. Davay patta davşa heli bu tematan başqadır. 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 Davay patta davşa heli bu tematan başqadır.